Hər vaxtınız xeyir, reala baxırsınız. Çində 20 gün fasilədən sonra ölkə daxilində koronavirusa ilk yoluxmaların qeydə alınması əhalinin vaksinasiya olan marağını çoxaldıb. Belə ki, vaksin olunmaq üçün müraciət edənlərin sayı çoxalıb. Orta hesabla təxminən 10 milyon adam hər gün vaksin olunur. Hətta ötən sutka bu rəqəm 14 milyona yüksəlib və Çin bu göstərici üzrə dünyada birinci yerdədir. Ümumiyyətlə, Çində indiyə dək əhaliyə 422 milyon doza COVID-19 peyvəndi vurulub ki, Çin bu göstərici üzrə də dünyada birinci yerdədir. Vaksinasiya prosesində yerli Sinopharm və Sinovac şirkətinin istehsal olun 3 inaktiv vaksindən istifadə olunur. Yaxın günlərdə CanSino şirkətinin bir peyvəndi də bu siyahıya əlavə olunacaq. Çin peyvəndlərinə dünyada maraq davamlı olaraq artır. İndiyə dək təxminən 70 ölkə Çin istehsal olan vaksinlərdən alıb və vaksinasiya prosesində istifadə edir. Bu vaksinlərin böyük hissəsi kommersiya prinsipləri əsasında əldə olunub. Kiçik bir hissəsi isə Çin hökuməti tərəfindən ianə formasında təqdim olunub. Çində son günlər daha bir peyvəndin təcili istifadəsinə icazə verilib. Bu, Kantay şirkətinin istehsalı olan inaktiv peyvənddir. Hazırda həmin peyvəndin 3-cü mərhələ kliniki sınaqları aparılır. Qeyd etdiyimiz kimi Çində 20 gün fasilədən sonra mayın 14-də ilk yoluxmalar aşkarlanıb, ölkə daxilində yoluxmalardır. İndiyə dək, yəni bu müddətdə Çinə sadəcə xaricdən gələnlərdə virus aşkarlanırdı, amma mayın 14-də ilk daxili yoluxmalar qeydə alınıb. Bundan sonra yoluxmaların qeydə alındığı Liaoning və Anhui vilayətinin yaşayış məntəqələrində müvafiq yaşayış məntəqələrində karantin rejimi elan olunub və həmin yaşayış məntəqələrinin sakinləri kütləvi formada koronavirus testindən keçirilir. Bundan başqa həmin yaşayış məntəqələrində uşaq bağçalarında və orta məktəblərdə dərslər dayandırılıb. Yalnız orta məktəblərin buraxılış siniflərində buraxılış sinifləri əyani formada dərslərdə iştirak edirlər. Asiyanın digər ölkələri, ən iri ölkələrindən olan Hindistanda da COVID-19 böhranı davam edir. Baxmayaraq ki, son günlər gündəlik yoluxma sayında biraz azalma var, amma bununla belə ölüm sayı yenə də kritik həddədir. Ötən sutka 4329 ölüm qeydə alınıb ki, bu da pandemiya dövründə Hindistanda qeydə alınan ən böyük ölüm göstəricisidir. Yoluxmalarla bağlı ən pis vəziyyət Karnataka və Maharashtra ştatındadır. Hindistanda indiyədək ümumi yoluxanların sayı 25 milyonu ötüb, pandemiya qurbanların sayı isə 278 min nəfərdən çoxdur. Hindistanın qonşusu Nepalda da böhranlı vəziyyət davam edir. Aprelin əvvəlindən etibarən Nepalda gündəlik yoluxma sayı sürətlə artmağa başlayır və son günlər bu rəqəm 9 min civarındadır. Ötən sutka isə 9198 yoluxma olub, 214 ölüm qeydə alınıb. Hindistanda olduğu kimi Nepalda da xəstəxanalarda çarpayı və tibbi ləvazimat çatışmazlığı müşahidə olunur. Bu səbəbdən bir neçə ölkə Nepala yardım göstərir. Bundan başqa Asiyanın digər ölkələrindən Taylandda da COVID-19-a bağlı son günlər gərgin vəziyyət müşahidə olunur. Belə ki, mayın 17-sində Taylandda 9635 yoluxma qeydə alınıb. Bu, əvvəlki gündən təxminən 4 dəfə çox olub. Birdən-birə yoluxmaların sayı kütləvi şəkildə artıbdır. Qabaqlayıcı tədbirlər davam edir. Yaxın günlərdə Taylandda da əhalinin COVID-19 infeksiyasına qarşı vaksinasiyası başlanılacaqdır. Bundan başqa Asiyanın digər ölkələrindən Yaponiyada, Cənubi Koreyada, Malayziyada, Filippində də COVID-19-la bağlı vəziyyət hələ də ürəkəsan deyil. Həmin ölkələrin hökumətləri pandemiyanın yoluxmaların qarşısını almaq üçün müvafiq karantin tədbirləri həyata keçirirlər. Bizdən hələlik bu qədər, reali izləməyə davam edin.